İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Bu cür xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Güney Azərbaycanın Təbriz şəhərinin İmam Cüməsi Seyid Məhəmməd Əli, Əli Haşim İran Daxil İşlər Nazirliyinin Şərqi Azərbaycan əyalətinə yeni vali təyinatına etiraz edib. O, İranın aidiyyatı qurumlarını sözü gedən bölgə ilə bağlı qərar verərkən ehtiyatlı olmağa çağırıb. Onun sözlərinə görə təyin edilən valilər Güney Azərbaycanın adına layiq adamlar olmalıdır. Güney Azərbaycan Səttərxan, Bağırxan, Xiyabani və Bakiri kimi dahi şəxsiyyətlərin qəhrəmanların yurdudur. Əyalətin valisi, icra başçısı və başqa məsul şəxsləri də Azərbaycanın şan şöhrətinə yaraşan şəxslər arasından seçilməlidir. İran Daxili İşlər Naziri diqqətli olmalıdır. Bura Azərbaycandır. Burada seçilən hər şəxslər Azərbaycan adına layiq adamlar olmalıdır deyə Seyid Haşim bildirib. Azərbaycanın Yoruzqafan yolu üzərində polis postu qurması sosial şəbəkələrin erməni segmentində müzakirə mövzusuna çevrilib. Sünik vilayətinin qubernatoru Melik İspogosyan bu barədə sosial şəbəkələrdə yayılan məlumatları təsdiqləyib. Onun sözlərinə görə Azərbaycanın polis postu Vorotan kəndi istiqamətində qurulub. Pogosyan postun bir müddətdir fəaliyyət göstərdiyini bildirib. O postun Yoruzdan Qafana gedən yolun üstündə yerləşdiyini diqqətə çatdırıb. Mən də orada nəsə hiss etdim, gedib baxdım, gördüm ki, bu onların postudur. Qeyd edək ki, Azərbaycanın Yoruzqafan yolu üzərində polis postu qurması xəbəri dünən yayılıb. Ermənilər Azərbaycan ərazisindən keçən bu yoldan ölkə daxilində gediş-gəliş üçün müvəqqəti olaraq istifadə edirlər. Ölkə yeni mərhələyə qədəm qoydu. Faktiki hökumət dəyişdi, bu hökumətin alternativi yoxdur. Amma bu hökumət çox ciddi obyektiv problemlərlə üzləşir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi Maria Zaxarova Əfqanıstandakı mövcud vəziyyətdən danışarkən deyib. Burada hər şeyin bulutsuz olacağını söyləmək, o cümlədən əhalinin yeni hakimiyyətə münasibəti qeyri-mümkündür. Çünki sosial və iqtisadi çətinliklər pisləşərsə və hər şey buna doğru gedirsə, bu əlbəttə ki, çətin bir senari olacaq deyə Zaxarova qeyd edib. Uzun zamandır Elmar Vəliyev ona edilən suiqəstdən sonra müalicə reabilitasiya proseslərini keçirirdi. O müalicə və reabilitasiya proseslərini xaricdə həyata keçirirdi. Milli Az Manşet Aza istinadən bildirir ki, Elmar Vəliyev vətənə qayıdıb, bu ölkəyə qayıtdığını təsdiq edib. Bəli, hazırda ölkədə müalicə və reabilitasiya məsələləri yüksək səviyyədə getdi. Hazırda yaxşıyam, özümü əla hiss edirəm. Mənimlə maraqlanan hər kəsə təşəkkür edirəm. İnşallah sonra geniş danışarıq. Qeyd edək ki, Elmar Vəliyevə qarşı sui-qəsd təşkil edən Yunis Səfərov hazırda həbsdədir və onun məhkəmə prosesləri gedir. Ermənistan prezidenti Armen Sarkisyan İrəvanda erməni irsinin qorunması mövzusunda konfransında çıxışında əsassız iddialara yol verib. Konkret Az erməni mediasına istinadla xəbər verir ki, Sarkisyan Azərbaycanın nəzarətinə keçən Qarabağ ərazilərində erməni mədəni və dini irsinin taleyindən narahat olduğunu bildirib. Onun sözlərinə görə, erməni kimliyi xristiyan inancına və kilsəyə əsaslanır. Döyüşdə və ya müharibədə uduzmağı mümkün olduğunu, ancaq xalqın kimliyini itirmə məsə gələcək qələbələrə hər zaman hazır olacaqda deyib. Bu kontekstdə hər bir kənddə, hər bir şəhərdə erməni tarixini, mədəni və tarixi irsin əks etdirilməsi, Qarabağda xristiyan imicinin qorunması vacibdir. Mən Ermənistan prezidenti olaraq Şuşada qürur duydum. Nəinki şəhərdə heyrətamiz kilsələrinin olması ilə, həm də həm vətənlərimizin məscidin bərpası üçün böyük vəsait yatırmaları ilə fəxr edirdim. Prezident eyni zamanda erməni xalqının ayağa qalxması, inancı, kilsəsi və kimliyi uğrunda mübarizə aparmaq üçün kifayət qədər gücə malik olduğuna əmindir. İran ərazisindən Qarabağa yüklərin daşınması çox ciddi məsələdir və geniş müzakirə edilir. Daha əvvəl Azərbaycan Xarici İşlər Nazirliyi bununla bağlı İrana nota verib, lakin İran bu prosesi davam etdirir. Düşünürəm ki, artıq daha sərt addımlar atılmalıdır. Bu fikirləri Demokrat Az açıqlamasında Milli Məclisin deputatı Vahid Əhmədov bildirib. Deputat İrandan Xankəndiyə yüklərin daşınmasının qəbul edilməz olduğunu vurğulayıb. İran faktiki olaraq Azərbaycanın 10 ay əvvəl
müharibə apardığı və hələ də bizə qarşı təxribatlardan davam etdirən dövlətə yardım göstərir. Bu çox ciddi məsələdir. Azərbaycanın İranla strateji əlaqələri var. Dövlət başçısı İranla əlaqələrə yüksək diqqət yetirir. Digər tərəfdən İran Azərbaycanın torpaqlarını işğal etmiş, cinayətkar dövlətlə əlaqələr qurur, ona dəstək göstərir. Bu, Azərbaycan tərəfindən qəbul edilməzdir. Azərbaycan Xarici İşlər Nazirliyi bununla bağlı İrana nota verdi, bunun nəticəsi olmalı idi. Amma İran bundan lazımi nəticəni çıxara bilmədi. Nəticə yoxdursa, daha sərt addımların atılmasına ehtiyac var. İran artıq başa düşməlidir ki, Azərbaycan 90-cı illərdəki Azərbaycan deyil. Azərbaycan inkişaf etmiş, müstəqil siyasət aparan dövlətdir və lazım olanda öz sözünü deyir. İran tərəfi anlamalıdır ki, bizim onlarla münasibətlərimizdə başqa iddialar yoxdur. Əksinə, dostluq və qonşuluq münasibətlərimiz var, lakin belə hallar münasibətlərə zərər vurur. Millət vəkili bildirib ki, İranın bu addımlarına qarşı ərazisindən Qarabağa gedən yolların bağlanması gündəmə gələ bilər. İrandan yüklərin daşındığı yolun bağlanması gündəmə gələ bilər. Düşünürəm ki, İranın bu addımları davam etsə, bu müzakirə mövzusu olmalıdır. İrandan Qarabağa gedən yolların bağlanması ilə bağlı tədbirlər həyata keçirilməlidir. Çünki Azərbaycan bu prosesə göz yuma bilməz. O yüklərin təyinatı ilə bağlı da müxtəlif iddialar var. Bu nüanslara nəzərən lazım olan anda yolların bağlanması da baş verə bilər. Türkiyə rəsmən Cənubi Qafqaza girdi. Azərbaycan Xidmət Komandanlığının başqa adı yoxdur. Məsəl ondadır ki, bəziləri bunu dünənin bugünün işi hesab edir. Necə ki, bəziləri müharibənin başlamasına Paşinyanın yallı getməyini səbəb göstərirlər. İndiki Türkiyə 3 əsrdir ki, bölgədən sıxışdırılaraq çıxarılıb. Belə ki, 1918-ci ildə Azərbaycan Gürcüstan Ermənistanı ilhaq etməklə yenidən bölgəyə girmək şansı var idi ki, əsasından bacarmadı. Sovet hakimiyyəti dövründə bu imkansız idi. Yalnız müstəqillikdən sonra Türkiyənin bölgəyə ayağı açıldı. Bəzən iddia edirlər ki, Türkiyə hərbiçiləri indi gəlib. Türkiyə hərbiçiləri ilk müharibə dövründə də burada idi. Sayları az olsa da təməl onda qoyuldu. Daha sonra hərbiçilərin təhsil məsələsi baş verdi. Ardınca da müqavilə. Azərbaycan hərbiçiləri Türkiyədə təhsil alırdı. Təlimlərdə, kurslarda iştirak edirdi. Bu arada təkcə Azərbaycan hərbiçiləri Türkiyədən öyrənməyib. Bu illər ərzində Türkiyə hərbiçiləri də Azərbaycandan öyrənib. Türkiyənin hava hücumundan müdafiə sisteminin zəif olması sözləri də etiraf edib. S-200, S-300 Azərbaycandan öyrənilib. Eləcə də digər Rusiya istehsalı olan silahlar. Bundan əlavə Azərbaycan ordusunun hərbiçiləri Türkiyə ordusunun bir çox məsələlərdə dadına çatıb. Bunların nə olduğunu açıqlamağın hələ ki vaxtı deyil. İddia edilirdi ki, Türkiyə hərbiçiləri Azərbaycandan gedirmiş. Türkiyə Azərbaycan müstəqil olandan bəri daha da dərinə getsə 200 ildən çoxdur ki girmək istəyib də ən sonda bacardığı işdən niyə çəkilsin? Bu hakimiyyətləri də aşan məsələdir. Türkiyənin bölgəyə girməsinə Rusiyanın da razılığı alınıb. Lap dəqiq desək, buna məcbur olub. Xalqın mövqeyi, ölçülən nəbizlər bunu etməyə sövq edib. Baza məsələsini ilk gündən qarşı çıxmışam. Proseslər onu göstərir ki, buna gərək qalmayacaq. Müqavilələr, bəyannamə, hansır ki, aparılan iş daha çox iki ordunun vahid mərkəzdən idarə olunması yolunda getdiyini göstərir. Dərindən və gələcəyə yönəlik düşünəndə bunun təhlükəli tərəflərdə olmamış deyil. Bir dəfə jurnalistlərdən birinə dedim ki, əsli ermənidir. Təəccübləndi. Mahnı qoşublar. Şirinəm, həcərəm, əsliyəm, nigaram, Azərbaycan qızıyam. Əsli Azərbaycan qızıdır. Bu cür olmaz axı. Pravdazın xəbərinə görə bunu Azərbaycan Demokrat Partiyası sədri Sərdar Cəlaloğlu bildirib. Sərdar Cəlaloğlu qeyd edib ki, ruslar ermənini Azərbaycan xalqını ideal kimi təqdim edib. Sosial kodlaşdırma mühüm məsələdir. Dövlət o adamları təbliğ edir ki, bəzi situasiyalarda o adamları kimi davransınlar. Babəki qəhrəman kimi təqdim ediblər. Deməli, Babəki qəhrəman kimi qəbul edənlər namısı İslam dininə qarşı vuruşmalıdırlar. Babək də təriqətə başlıq edib, ona görə edam ediblər. Babək ərəb işğalına qarşı mübarizə aparmayıb, Bəz qalasından kənara çıxmayıb. Cavad xanı niyə qəbul etmək istəmirlər? Çünki ermənilərə, ruslara qarşı vuruşub. Nadir şahı niyə qəhrəman hesab etmirlər? Ağa Məhəmməd Şah Qacar dağılmış Azərbaycanı yenidən bir yerə yığıb. Məşədi İbadın dili ilə
belə deyirlər ki, tarixi Nadiri yarıya qədər oxumuşam, heç nə başa düşməmişəm. Azərbaycan kimdən Nadir haqqında soruşsan, Məşədi Badın dediyindən başqa bir şey bilmir. Nadir bəşər tarixinin ən böyük sərkərdəsi və imperator olub. Biz idealları düzgün seçməliyik. Şirin nə üçün Azərbaycan qadınlarının idealı olmalıdır? Kimdir Şirin? Fars qızı. Nə işlə məşğul olub, oğlu ilə sevişib, dədəsinə rəq edib. Bu necə Azərbaycan qadını üçün ideal ola bilər?